sizə başlayaq. Və ilk növbədə istəyirəm ki, mən in, on, at məsələlərini araşdıraq. In, on, at nə deməkdir? Tərcüməsi nədir? Mən deyə bilərəm. Aha, yes. İn içində, on üstündə. Aha. At. At dadə. Yes, düzdür. Yəni, bunların hamısını ümumiləşdirdikdə daha dəqiq edir. Biz ini nə zaman işlədirik, onu nə zaman işlədirik, əti nə zaman işlədirik? In yadınızda saxlayın. General gedir. General. Ümumi gedir. On more specific, yəni daha specific, daha xüsusi olan məsələlər üçün işlənir. At isə ən xırdalığına getməyi bizə göstərir. Məsələn, 1999-cu ildə biz onda işlədəcəyik in. In 1999. Düzdür. Biz desək ki, 99-un 8 mayında biz o zaman 10 işlədəcəyik. 10 9th May of 1999. Sonra biz desək ki, İngiltərədə, in England, London'da, in London, Oxford küçəsində, on artıq, biz artıq bunun biraz dərinliyinə getdik, on Oxford Street. Amma biz küçənin adresini desək nömrəsinə qədər, məsələn, Oxford küçəsi 734. At 734 Oxford Street. İndi qeyd eləmək istəyənlər üçün gəlin bunu bir qaydaya salaq. Əsrlərlə, on illiklərlə, illərlə, aylarla, həftələrlə, ölkə şəhərlərlə və yəni qonşuluqda olan məkanlarla bir yerdə biz in işlədirik. Çünki bu dərinliyə getmir. Təkrar edeyim bir də. Gəlin təkrar edeyim. Əsrlərlə. Məsələn, yes. In 19th century, 19-cu əsrdə. Decade, decade, 10 illik. Məsələn, in 80s, 80-ci illərdə. İllərlə, in 2020, in 2019. Sonra aylarla, in May, in August, in July. Həftələrlə, in 2 weeks, in 5 weeks. Ölkələrlə, in England, in Azerbaijan, in Norway, in Georgia və s. Şəhərlərlə, in Baku, in Kəlbəcər, in Şuşa, in Ağdam, in Laçın, in Trondheim, in Oslo və s. və ilaxır. Ondan sonra bu belə deyək də rayonlarla in Nərimanov, in nə bilim Gəncli, in Yasamal və s. və ilaxır. Keçirik ona. Günlərlə. Mənim ad günümdə. Sizcə my birthday İnlə işlənər, onla işlənər, yoxsa ətlə işlənər? 10. Niyə görə 10? Day var, yəni gün sözü, günü bildirir. Həm də ki, sözü günü bildirdiyi üçün. Aha, həm də ki, biz artıq bilirik ki, ad günü, ad günüdür, nə zamandır? On my birthday. Sonra, on weekend. Çünki weekend bilirik ki, nə zamandır? Həftənin günləri ilə. Məsələn, on Friday, on Monday, on Tuesday. Dəqiq tarixlə. Məsələn, on 27th of October. Küçələrin adları ilə. On Qarabağ Street. On Təbriz Street. Sonra, prospektlərlə. On Heydər Əliyev Avenue. Bunları deməli işlətdik və ət. Ətə gəlirik.
At daha spesifikti. At daha bezdirici, hırdalıkçı, çürüyücü adlanır. Saatla. Mesela at 5 o'clock. At 12 o'clock. Küçələrin dəqiq nömrəli ünvanı ilə. Məsələn, at 63 Tabriz Street. Nə bilim, 30 Qarabağ Street. Və s. Xüsusi yer adları ilə. Məsələn, at National Museum. Biz artıq bilirik ki, bura xüsusi yer adı. Düzdür mü? Salam. Sağ ol. Əti restoran adları ilə işlətmək olar. Misal üçün, hansısa ya məktəb adı ilə, ya Olar. universitet. Olar. Çünki Sağ ol. ən artıq xırdalığına gedirlər. Günlərin məsələn gün orta deyəcəyik, gecənin ortası deyəcəyik. Ondan sonra axşam deyəcəyik, səhər deyəcəyik. Orada nə işdir? On işləmə deyəsən. Ətəfdür. In, on, at hansı? Ət. On. At night. Ət ancaq night ilə işləmir. On the morning. Morning, on the. In the evening. In the at. In the afternoon. İn oldu, at oldu. On. Her ikisi. İndi kimdi de onu at night? Ben. Okay, düzdü. At night Bir de diyeceğim. midnight. At the midnight diyeceğim. In the evening. In the Ama diyorsun. morning, in the afternoon. Okay. On the morning. Eğer biz diyelim ki ne bileyim neyse seheri onda diyeceğim on the morning. Ama ümumi desey in the morning, in the afternoon. Okay. O zaman ne Bir de oldu? Atin. Her üçünden işlenir ama at daha çok. Midnight night ile işlenir. Okay. Ben kaydaların birinde görmüştüm. Eğer hündür maşınlara minmeye değilse onda 10 10 dahil olmak gibi. Ama alçak maşınlara minmeye değilse in car deyir ama 10 bus deyir. Fark var idi. Eğer pilakan atlayıp çıxırsansa 10, eğer içeri daxil olursansa inlen verirdi. Çok Ben bir ben de de bilirim ki yani in the bus deyiriksə mütləq yani avtobusun içindeyse o an deyirik de yani başka bir şey formada onu in the bus istifade edebilmeliyiz. tabii ki dahilinde ise istifade edilirse mutlak şekilde istifadeden göstermelidir. Gene belirleyelim. Günlerin parts of the day, günlerin hisselerine. Mesela in the morning, in the evening, in the afternoon. Düzdür. Bəs biz ne zaman morning'i onunla işlede bilirik? Bir tane fikirləşə bilərsiniz. Ne zaman biz onu işlede bilirik? Morning. Mesela on Monday morning. Pazar ertesi səhəri. Okay. On Yes. Sunday morning. Günün Özünden hissesini sonra neyse bildiren de. gösterende. On. Günün artık günün hissesini gösterir. Spesifik olarak gösterir. Okey. Hansı günün seheri? Hansı günün akşamı? Sonra day içerisinde day olan bayramlarla mesela 10 Novruz Day, 10 Christmas Day, 10 New Year Day. Ama biz day'siz işletsek o zaman ne olacak? Hansını istifade edeceğiz? İn. Yok. Bayram arafı o zaman At. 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 Niye göre? At Çünkü bayramların tarihi değişmir. Dalgına geri bilirik ki, ha, Novruz bayramı ayın 20'si 21'idir. 20-21 Novruz bayramı gelir. Konstitusiya bayramı ayın 12'sidir. Mesela Easter aprelin 6'sıdır mesela. Biz artık bunu biliriz.
Bununla bitirdiysem, gelin isterseniz ikincisi geçeyim. Hörmətli dostlar, videonu bəyəndinizsə kanala abunə olun, bəyəndim düyməsini basın və rəylərinizi bildirin. Bu cür kontentin, bu cür mövzuların davamının gəlməyini istəyirsinizsə, bizim YouTube kanalımızı və videolarımızı dostlarınız, ailəniz, tanışlarınızla paylaşmağa çalışın, paylaşın, daha çox dəstək olun, daha çox yaymağa yardımcı olun. Sağ olun, özünüzə yaxşı baxın. İkinci isə çox yaxında YouTube kanalımızda olacaqdır.